Türkiyənin Ukraynaya satdığı pilotsuz uçuş aparatları ilə balı casusluq edən şəxs. Puanın Ukrayna bazasındakı komandirinin texnologiya məlumatlarını ruslara satdığı iddia edilir. Ukrayna Milli Kəşfiyyat Xidməti bayraqda TB2-nin yerləşdiyi Ukrayna Hərbi Dəniz Qüvvələrinin 10-cu dəniz aviasiya briqadasının komandiri polkovnik Ilya Olyekinin ruslar üçün kəşfiyyat məlumatları topladığını üzə çıxarıb. Ukrayna Əks Kəşfiyyat İdarəsi Olyekini saxlayıb. Ruslar üçün casusluq edən Oleyenk'in Rus əsgərləri və Qırındakı şəxslərlə əlaqə saxladığı açıqlanıb. Ukrayna qanunlarına görə polkovnikin casusluq cinayəti sübuta yetirilərsə güllələnməklə edam olunacaq.